Var olasınız, ənənəni qorumaq və yeniləşdirmək elə budur. Həqiqətən, mən Gülara xanımı xüsusi təşəkkür edirəm ki, qrupla bu keyfiyyətləri ərsəyə gətirib. Elə gördüm ki, Səməd Vurğunun da və bu mahnını ərsəyə gətirən Qəmbər Hüseynlinin də ruhu şad oldu. O cümlədən, məsələn, Rəhilə Həsənovanın, Fatma Mehrəliyevanın, Dilbər İbrahimovanın da ruhları şaddır. Çünki onların yaratdığı və bu mahnı baş dubiyetinin üstündə olsa da bütün hallarda bəstəkarın barmaqları və nəfəsi görünməkdədir. Çünki burada ikinci səslərdən xor, belə deyək ki, gedişlərindən çox ustalıqla istifadə olunub. Siz də onu yaşatdınız və inşallah gələcəyə də daşın. Yeni nəsillər bu yolu da davam elətdirməlidirlər. Çünki təkcə baş dubiyetinin özü yox, onun bəstəkar düşüncəsindən gələn həlli yolları da maraqlıdır. Var olasınız.